Müəllimlər, hər vaxtınız xeyir olsun. Bugün sizlərə sınaq imtahanı üzrə birinci sınağın ilk sualını izah edəcəm. Buyurun. Birinci cümlələrdən birində altına xətt çəkilmiş söz səhv yazılmışdır. Könülü nə qədər səslədiksə də eşitmədi. Bu doğrudur, çünki könül insan adıdır. Ütəsilik aldır. Doğrudur. Döyüşdə çiyini ağır yaralandığına görə təcili xəstəxanaya yerləşdirildi. Onun çiyini məsbə şəkilsi qəbul edəndə, bəli, yınanın arasındakı insaiyyəti düşəcəkdir. Bu da doğrudur. O usta çağırıb ağılın qapısını möhkəmləndirdi. Ağıl burada tövlə mənasında olubdur və düşmə halı yoxdur burada. Doğrudur. Nəvə nağılın ən yaxşı yerində yuxuya getdi. Nağılın, nağıl sözün köküdür. Burada düşmə halı qəti şəkildə olmur. İstər məsviyyə, istərsə də hal. E variantıdır da. Beynə gələn fikirlər bəzən bizi çətin vəziyyətə salır. Beyinə. Niyə is ait olduğu kimi qalmalıdır? Çünki yalnız məsuliyyətdə düşür beyin sözündə. Burada isə yönlük aşək etsi qəbul etdiyinə görə düşmə halı olmamalıdır. Düzgün cavab E variantıdır. İkinci, hansı sıradakı sözlərin başlanış forması kök və üçlükli şəkildən ibarətdir? Salamlaşdılar sözündə salamdan salamlamaq, salamlamaqdan salamlaşmaqdır. Qrammatiklar, qrammatik. Başlanış forma salamlaşmaq sözü olub, ikilikli şəkilçi ibarətdir. Bizdən deməli, ütləkli şəkilçi istəyir. Gözlənmişdir sözündə gözdən gözləmək, gözləməkdən gözlənmək, gözlənməkdən gözlənilmək. Ütləkli şəkilçidir, misqrammatik, dirqrammatik. Bu uyğundur. İşlədilmişdir sözündə işdən işləmək, işləməkdən işlətmək, işlətməkdən işlədilmək. Burada da ütləkli şəkilçidir. Doğrudur. Qalamaqdan qalaq, qalaqdan qalaqlamaq, qalaqlamaqdan qalaqlanmaq. Burada da ütlikli şəkildir. Düzgün cavabımız B variantıdır. Üçüncü, enkökül sözlər zərgəsini müəyyən edin. Sevgi, sevinmək, sevdirmək. Enkökül sözlər deyirsə, kökləri quluşsa, birinci ümumiyyətlə söz düzəltmə olmalıdır və kökləri enliksəsə, eyni mənanı bildirən söz olmalıdır. Sevgi sözünün kökü sevməkdən sevgi yaram. Sevinmək sadədir, bunu götürə bilmərik. Düzməkdən düzgün, düzəl sözü düz sifətindən yaranıbdır. Biri feil, biri sifət olduğuna görə eyni köklü ola bilməz. Sıxıntı sözünün kökü sıxmaqdan sıxıntı, sıxmaqdan sıxdırmaq, sıxmaqdan sıxılmaq. Düzgün cavabımız C variantı. Dördüncü, cümlələrin birində ismin 4 qrammatik şəkilçisini qəbul edə bilməyən halda olan isim işlənmişdir. 4 qrammatik şəkilçisini qəbul edə bilməyən halda olan isim. Bizdən ya təhsillik hal istəyir şərt olaraq, ya da belə adlı hal ola bilər, çünki adlı halın özünə şəkilçisi yoxdur. Təhsillik halda xəbərli şəkilçisi qəbul etmir. Bir anda onun kimi yüzlərlə gənc həbs edildi. Burada gənc sözü adlı halda olsa da sadəcə olaraq isim deyil, bizdən isim istəyir, sifətdir burada. Günortadan sonra hamı kəndə qayıtdı, hamı adlı haldadır, amma əvəzlikdir, bizdən isim istəyir. Ya qalxan altında, ya qalxan üstündə, qalxanın altında, qalxanın üstündə qeyri-müəyyənlik haldadır. Bu, ismə məxsus 4 qrammatik şəkilçini qəbul edə bilməz əslində. O gün ortadan sonra ova çıxdığını nağıl edirdi. Burada ova yönlük hal, gün ortadan çıxışlı hal götürmürük. Atam evə gec gəlməsinə baxmayaraq, hər gün bizimlə maraqlanardı. Burada deyir ki, 4 qrammatik şəkilçini qəbul edə bilməyən halda olan isim işlənmişdir. Nə edərdi maraqlanardı? Kim atam? Əslində, belə deyək də, cavab E variantıdır. Atam adlı haldadır ki, adlı haldadır. Bəli, cavab budur. Əslində, 5-ci cümlələrin birində nümerativ söz kəmiyyət fərqi əmələ gətirmişdir. Vaqif çox sevdiyi müəlliminə bir dəstə gül aldı, bir dəstə gülü aldı. Bir və gül sözünün arasında dəstə sözünü artıranda kəmiyyət fərqi yaradır. Bir var bir gül, bir ədəd gül, bir də bir dəstə gül. Dəstənin içərisində 5 də ola bilər, 10 da ola bilər, 15 də ola bilər. Yəni, dəstə sözünü artıranda kəmiyyət fərqi yaradır. Ona görə cavabımız A variantıdır. Altıncı sual. Altda deyir ki, hansı sərgidəki sözlərin hər biri omonimdir? Diş sözü homonim deyil, çox mənalıdır. Mal, dan, ağız. Mal sözü deməli, dan, ağız. Ağız sözü homonim deyil, ağız sözü deməli, çox mənalı sözdür. Ağıl, kök, bən, cavab, C variantıdır. Ağıl sözü bir var ki, tövlə mənasını, bir var insanın ağlı mənasını, kök dolu mənasını yediyimiz kök, bənd şeirin bəndi, bir də var ki, çay qırağına vurulan bənd. Cavab C variantıdır. 7. Cərgələrdən birində mübtədə ismi birləşməli ifadə olunmuşdur. 1-2
kəndli kənarda ayrı-ayrı atların tilovlarından yapışıb dolandırırdılar. Nə edirdilər? Dolandırırdılar. Kim? Kəndli. Kəndli isimdən ifadə olunub bu deyil. Ana ürəyi böyük olan varlıqdır ki, dünyada yox bərabəri nədir varlıqdır, nə ana ürəyi. Mübtədi üçün birləşməli ifadə olunub budur. Cavab B variantıdır. 8-ci cümlələrin birində yönlük halda o işlənən söz yer zəfli vəzifəsindədir. Mirzə kitaba baxsa da oxumağı düşünmürdü. Baxsa da nəyə kitaba? Kitaba yönlük haldadır, amma yer zəfliyi yox, tamamlıqdır. O hər gün bağa gedər, meyvələrin ən gözəlini dərib nişanlısına aparardı. Nə edər gedər? Haraya? Bağa. Cavab B variantıdır. Elə yer zəfliyidir. C-də o evdən çıxanda elektrik şəbəkəsini dəfələrlə yoxlayardı. Burada yönlük halda olan söz ümumiyyətlə yoxdur. D-də Eldar 5 manatı 3 dəftər 2 qələm almışdı. Burada zəflik deyil. Açıq səmada, daha doğrusu yəni yer zəfliyi deyil. Açıq səmada dərin xəyallara dalan günəş bir saatin necə keçdiyini anlamamışdı, nə etmişdi anlamamışdı, nə günəş, hansı günəş, açıq səmada dərin xəyallara dalan. Xəyallara sözü feil sifət tərkibi içərisində işləyən təyin mövqeyindədir. Cavabımız elədir burada B variantı. 9-cu hansı cümlədə xəbər frazioloji birləşməli ifadə olunmuşdur? Xəbər frazioloji birləşmələrin ifadə olunub deyirsə, baxaq. Şaxtalı havada soyuqdan burnu ucu göynəyirdi. Soyuqdan burnu ucu göynəmək həqiqi mənadır, bunu götürmürük. O bütün yayı işləmiş, yenə pul qazana bilməmişdi. Qazana bilməmişdi. Nə etmişdi? Qazana bilməmişdi. Bu tərkibi feillə ifadə olunubdur. Əməliyyatdan bir həftə sonra xəstənin gözləri açılmışdı. Gözünü açmaq mənasında bu həqiqi mənadadır. Təəssüf ki, o hələ də işinin nə yerdə olduğunu dərk etmirdi. Dərk etmək frazioloji birləşmə deyil. Baş nazirin gəldiyini görüb bunu danışmaq üçün fürsət bildi. Fürsət bilmək frazioloji birləşmədir. Düzgün cavabımız E variantıdır. Cümlənin birində o monofrazioloji birləşmə işlənmişdir. O anasının qulluğundan sonra əməli başlı cana gəlmişdir. Cana gəlmək frazioloji birləşmədir. Bir var kökəlmək mənasını ətə cana gəlmək, bir də var bezmək mənasını. Cavab elə A variantıdır. Daha sonra keçdik növbəti 11-ci sual. Deyir, cümlənin birində sifətin çoxaltma dərəcəsində olan söz müstəqil cümlə üzvüdür. O tünd qırmızı meyvələri seçib ayırdı. Nə etdi? Ayırdı. Kim? O. Burada tünd qırmızı dərəcə əlaməti yaradırsa, devsən yazılmalı idi. Əslində, devsən yazılmadığına görə dərəcə əlaməti. Bəlkə ola bilər ki, yəni testin özünün şirib səhvi ola bilər. İndi baxacaq ona. Xəstə olmasına baxmayaraq, bumbuz su itlidir. Bumbuz sözü ümumiyyətlə adi dərəcədədir. Bugün tarixin ən gözəl günüdür, zəfər günüdür. Tarixin günü 3-cü növ olduğuna görə bir yerdə xəbərdir. Ən gözəl sözdə içərisində daxil olur deyə parçalaya bilmərik. Gün gələcək, körpəcə budaqlar böyüyəcək. Yenə çınarın əvvəlki zəməti duyulacaq. Nə edəcək, böyüyəcək, nə budaqlar, hansı körpəcə. Çoxaltma dərəcəsindədir və müstəqil cümlə üzvüdür. Əslində elə cavab D variantıdır. Buradan baxınca hər şey açıq-aşkar görünürdü. Açıq-aşkar adi dərəcədə, hətta adi dərəcədə yox, belə deyəcək ki, hərəkətə aid olan zərfdir. Təzə hərəkət zərflidir. Cavabımız elədir D variantı. 12 cümlənin birində ilə lalə qoşmadır. Rəşid ilə Bayram dünən məktəbdən çıxıb kəndə yollandılar. Deməli, Rəşid və Bayram. Çünki xəbəri kəmiyyətə görə cəmdədir. Ona görə burada bağlayıcıdır. Müsabiqəyə səhər Rüstəmlə mən gedəcəm. Baxın, gedəcəm sözü təkdə olduğuna görə, şəxsə görə təkdə olduğuna görə birinci şəxsin təkindədir. Rüstəmlə sözü qoşmadır. Yəni, mən Rüstəm ilə gedəcəm. Bu mənadadır. Cavab elə B variantıdır. 13 cümlədəki sözlərin morfoloji təhlilə bağlı neçə fikir doğrudur? Yarışda birincilik qazanan şagirdlər məktəb direktoru tərəfindən mükafatlandırıldılar. Baxaq, cümlədə yerlik halda olan bir isim var. Yarışda nədə? Bəli, xəbər idi hissəciyi ilə işlənmiş feillə ifadə olunmuşdur. Xəbər idi hissəciyi ilə. Xeyr, mükafatlandırıldılar. Şuhudi keçmiş zamandır. Təsirlik halda olan söz yoxdur. Birinciliyi qazanan
var əslində. 3 də yanlışdır, 2, 3 yanlışdır. 5 və tərkibi deyir ki, neçə fikir doğrudur. Velosiped tərkibi işlənmişdir. Velosiped tərkibi, bəli, yarışda birincilik qazanan şagirdlər burada doğrudur. Tamamlıq söz birləşməsi ifadə edilmişdir. Kim tərəfindən? Məktəb direktoru tərəfindən söz birləşməsi ifadə edilib doğrudur. 3 fikir doğrudur. C variantı 14-ü. Verilmiş fikirlərdən biri sərbəstlik sözünün fonetik təhlilinə aid edilə bilməz. Sərbəstdih olur. T düşür, L D Y ki, xısışdırxə keçir. Yazış və tələffüs arasında 3 fərqli məqam var, doğrudur. 2 cingitli sonor səs işlənmişdir. Sərbəstlik sözündə bilinən R səsidir ki, cingitli sonor olan bir R səsi var. Ona görə də B variantı yanlışdır. 15. Verilmiş mətn haqqında yanlış fikri müəyyən edin. Gəmlərin tarixi çox qədimdir. Əvvəllər adamlar ağacların gövdələrini və sallarda, sonra isə oyma qayıqlarda üzürdülər. Çaylarda və göllərdə uzun ağacla suyun dibinə təkan vurmaqla və avar çəkməklə qayığı hərəkətə gətirirdilər. Qobustanın qaya təsvirlərində içərisində kamanla silahlanmış və silahsız adamlar oturmuş qayıq rəsimlərinə təsadüf olunur. Güman etmək olar ki, qədim qobustanlılar qayıqdan dənizdə balıq tutmaqla yanaşı qonşu qəbilə ilə əlaqə saxlamaq üçün istifadə edirdilər. Bizdən cavablar içərisində deyir ki, yanlış fikri müəyyən edin. 15-də gəmlər nəqliyyata yararsız idi yazılıbdır. C variantı yanlışdır. Elə bir məlumat mətnində verilməyibdir. Ona görə 15-də cavab C variantıdır. 16-da cümlədə işlənmiş əvəzli məna növlərinin ardını bütün gün hər yerdə o şirkətin rəhbərini axtardı, lakin onu tapa bilmədi. Bütün təyin əvəzlikdir, hər təyin əvəzlikdir. O, vergül olmadığına görə işarə əvəzliyidir. Onudakı şəxs əvəzliyidir. Təyini, işarə və şəxs cavab A variantıdır. 17-də tələffüz zamanı hansı sıradakı söz, birləşmələrin birinci tərəfinin son sözün son samiti cingitli tələffüz olunur. Burada da cavab çörək ətri yarpaq şəkli deməli cingitli tələffüz olunur deyir. Çörək ətri olanda olacaq çörək ətri yarpaq şəklində xıya keçəcək. Amma sizdən birinci tərəfindəki sözün son samiti cingitli tələffüz olunur. Yarpaq olur. Bu olmayacaq. Gün işığı N olduğu kimi qalır, kompüter əsri R olduğu kimi qalır. 17-də cavab əslində B variantıdır. Bəli, B variantıdır. Olunur yazılıb əslində. Baxaq, bel ağrısı, qovaq ağacı, bel ağrısında L olduğu kimi qalır, qovaq ağacında qovaq ağacı. Burada da ikisi də cingiltili olur. Bu da uyğun gəlir. Mahir ovçu dağlar oğlu. Mahir və dağlar sözü hər ikisi də R samiti cingitlidir. Məktəb rəhbəri kitab mağazası. Məktəbdə bu P-ya keçir, kitabda bu P-ya keçir. Tələffüz olunmur. Birinin deyir bizə. Birinin dediyinə görə, şərtdə bizə deyir ki, birləşmələrin birinin birinci tərəfindəki sözün son samiti cingitli tələffüz olunur. Birinin dediyinə görə, bəli, cavab A variantı çörək olur. Çörək ətri yarpaq şəklində də qıxıya keçir yarpaq şəkli. Diqqət yetirməli məqamımız odur ki, ikisindən birində olsun deyir. Cavab A variantı da ona görə 18 verilmiş mətnə əsasən yanlış fikri deyir. Müəyyən edin. Örpək zərif ilif və iplərdən toxunur. Materialına və ölçüsünə görə fərqlənir. Əvvəllər toxuculuq dəzgahlarında hazırlanan örpəklər yaş fərqinə və zümrə mənsubiyyətinə görə müxtəlif çeşid və rənglərlə olurdu. Orta əsrlərdə Azərbaycanda istehsal edilən örpəklər xarici ölkələrə satılırdı. Keçmişdə qiymətli daşqaşla bəzədilmiş və xalis qızıl gümüş tellərdən toxunmuş örpəklər də mövcud idi. Gəncə, Şəki, Şamaxı və başqa şəhərlərimizdə toxunan qadın örpəkləri arasında başlıca yer tutan kəlağaylar istehsal olunduğu məkanlara görə bir-birindən seçilirdi. Burada bizdə yanlış fikri dediyinə görə 18-də baxaq. 18-də kəlağayların xarici ölkələr satışı müasir dövrlə bağlıdır. Elə bir məlumat verilməyibdir bizdə. Ona görə də E variantı yanlış fikirdir. Sonra növbəti 19-cu suala baxırıq. Deyir, cümlənin sintaktik təhlilinə uyğundur. Türkan kəndinin qədim sakinlərindən qədim zamanlarda bu ərazidə yaşamış Türkmən tayfasının adından əmələ gəlmişdir. Nə etmişdir? Əmələ gəlmişdir. Nə?
Türkan kəndinin adı mübtəda. Nə zaman? Burada indi baxaq. Hə, əmələ gəlmişdir xəbər. Nə, Türkan kəndinin adı mübtəda. Daha sonra nədən əmələ gəlmişdir? Türkmən tayfasının adından tamamlı. Hansı Türkmən tayfasının adından? Qədim zamanlarda bu ərazidə yaşamış. Vəz və tərkibinə ifadə olunan təyin. Mübtədə, təyin, tamamlı, xəbər. Cavab D variantıdır. 20. Mətnə əsasən cədvəldəki məlumatların düzgün uyğunluğunu müəyyənləşdirin. Qartalların bəzi növləri 100 kilograma qədər yükü qaldıra bilirlər. Qartalların bədən quruluşları hər cəhətdən qüsursuzdur. Qartallar həm yerdən havaya qalxmaq üçün yüngül olmalı, həm də ovlarını tutduqda rahatlıqla daşımaq üçün güclü olmalıdırlar. Bir qartalın 7000-dən çox tükü var. Ancaq bu tüklərin hamısının ağırlığı təxminən 500 qram edir. Bundan başqa qartalların bədənlərinin daha yüngül olması üçün sümüklərin içi də boşdur. Bir qartal uçarkən özünə lazım olan gücün çoxunu qanadlarını çırpma əsnasında qanadının aşağıya doğru hərəkətindən alır. Buna görə qartalın qanadlarını aşağıya doğru çəkən əzəllərin sayı qanadları yuxarı çəkən əzəllərin sayından çoxdur. Bütün qartalların gözlərində niktitan pərdə deyilən artıq göz qapağı var. Bu qapağın funksiyası gözləri təmizləmək və qorumaqdır. Doğru, ehtimal və yanlışdır. Yeni tipli test modellərindəndir. Deyir ki, bizə deməli, bir qartalların 7000-dən çox tükü, 500 qram çəkisi var. Bir qartalın 7000-dən çox tükü var, 500 qram hamısının ağırlığı 500 qram. Deyir, belə ancaq bu tüklərin hamısının ağırlığı təxminən 5 qram edir. Deməli, bizdən doğrunun uyğunluğu deyir, məlumatların düzgün uyğunluğunu müəyyən edin. Qartalların 7000-dən çox tükü. Qartalların yox, bir qartalın olmalı idi, bu yanlışdır. Qartallar dünyada çəkisinə görə ən yüngül quşlardır. Çəkisinə görə ən yüngül quşlar yox. 100 kilograma qədər yükü qaldıra bilirlər, belə bir şey deyir. Yəni, elə bir məlumat verilmək bəsində ki, yanlışdır. Yəni, doğru və ya yanlış olduğunu deyə bilmərik. Bəzi başqa canlıların da gözündə niktitan pərdə var. Yəni, ehtimal olunur ki, niktitan pərdə bəzi qartaldan başqa digərlərinin də gözlərində olduğunu ehtimal kimi götürə bilərik. Sonra... Dördüncü, qartalların sümüklərinin içi boşdur. Qartalların sümüklərinin içi boşdur, ehtimal yox. Belə deyək də, dəqiqdir. Yəni, məlumat kimi bir fakt olaraq verilibdir. Üçü götürdük hələ ki. Bütün quşlar kimi qartallar da quşları, quruluşları cəhətdən qüsursuzdurlar. Xeyir, yanlışdır. Yanlışın altında yazıldığına görə götürürük. Qartallar ovlarını rahat daşımaq üçün yüngül olmalıdırlar. Xeyir, yanlışdır. Bu da... Yüngül olarsa artıq çəki onu aşağıya doğru müvazinətini dartar. Ona görə olmaz. Yanlışdır. Yanlışın altına yazıldığına görə doğru götürür. Düzgün cavab 3-5-6-dır. Tez-tez oxumağımı diqqət önünə gətirərək sualların daha qısa video ərzində çatdırılmasını təmin etməkdən ötürü de ümid edirəm. Anlayışlı qarşılayacaqsınız. Hər birinizə diqqətinizdən dolayı təşəkkür edirəm.